Nicat, Naga, Nahid, Sami Caparov və Naganın baxmanı klipin çəkişindəyik. Artıq qurtarmış. Artıq bitir, demək ki, bitdi. Və buyurun, çəkişlərimiz bitdi. İnşallah tezliklə klip hazırlıqda olacaq. Hər biriniz bu neçə vaxtı gözlədiyiniz bu baxmana direktini artıq əldə edə biləcəksiniz. Artıq YouTube-da müxtəlif saytlarda yerləşdirə biləcəksiniz. İnşallah sağ olsun Nicat. Yəni bu klipi boynuna götürdü. Yəni inşallah super bir klip inşallah əlsə gələcək. Rahətə də öz təşəkkürümü bildirirəm. Samir Caparov musiqisi, aranjmanı Samir Caparov, sözləri Lorxan. Rahid rəqs elədi. Mən də ki mən də çəkdim, montaj edəcəm. Bütün çəkiş kollektivinə, kamera arxası işçilərə təşəkkürlər. Günün istisində. Allah razı olsun.